Salam, hər vaxtınız xeyir, kanalımın dəyərli izləyiciləri. Bu günlər mən sizə Xırdalan şəhərində Heydəriyyə prospektindən 100 metr içəridə çox gözəl bir həyət evi çəkib təqdim edirəm. Evimiz baxın, həyətidir, giriş hissəsidir. Yəni maşın girmir həyətə, amma həyəti bu cürədir. Kupçalıdır, 3 otaqdır. Burada bir dənə bir şey var ki, bir dənə deməli burada şifer bir damın altındadır, görürsüz. Bir şiferin altında elə ki, bir şiferin altında iki dənə evdir. Baxın, bu da evimizin girəcəyidir. Kupçalı həyət evi, amma kupçası ayrıdır. Keçirəm evimizin içərisindən sizə tanış edeyim. Və bu evimizin içərisidir. Mən giriş hissəsini göstərim. Baxın, evimizin giriş hissəsidir. 3 daş kürsülüdür. Sol tərəfdə evimizin mətbəxi yerləşir. Dörd tərəfi qoşa daşdır. Kupçalı, düşmə bir qiymətə həyət evi, tam təmirli. Hazırda evimizdə yaşayış var. Buradan keçirəm evimizin, baxın, belə göstərim. Evimizin giriş hissəsidir. Gəldiniz mətbəxi və burada evimizin ayaq yolçu yerləşir. Baxın. Aksesuarlar hamısı tam qaydasında. Çox səliqəli bir evdir. Tam qaydasındadır hər bir şey. Və buradan keçirəm evimizin digər otağını sizə göstərim. Və mən başlayıram buradan evimizin birinci bir otağından. Deməli, evimizin iki dənə həyəti var. Biri girəcəkdədir, çəkdim az əvvəl. Və biri də bu otaqdan keçirsən evimizin arxa tərəfinə. Baxın. Bu da evimizin arxa tərəfində olan həyətidir. Evin üstündən heç bir yüksək gərginlik xətti keçmir. O pəncərələr də bu evə daxildir, yəni aiddir, həyətə baxır. Bu da evin həyətidir. Yəni gözəl bir təklifdir. Baxın, keçirəm buradan evimizin zalına. Bura evimizin zalıdır. Baxın, evimizin kombisi var. Çox geniş bir zalı var. Tam təmirdir. Və buradan da keçirəm evimizin yataq otağına. Yataq otağı da böyükdür. Tam təmir. Gördüyünüz kimi pəncərələr həyətə baxır. Yəni qonşunun həyəti deyil, evin həyətidir. Və buradan çəkib göstərə bilərəm sizə. 65 min start qiymətdir. Kanalımın dəyərli izləyiciləri, baxın, görürsüz, bayaq çəkdiyim həyətdir. 3 otaq, qoşadaş, kupçalı. Heydəriyyə prospektinə çox yaxın bir yerdə yerləşir. 5 nömrəli məktəbə çox yaxın. Avtobusa, bazara, dükana, hər bir şeyə yaxın bir yerdə yerləşir. 3 otaq qoşadaşla 65 minə kupçalı həyət evi. Çox gözəl bir qiymətdir, çox gözəl bir təklifdir. Məndən bu qədər. Linkdə nömrəmi qeyd edirəm. Zənginizi gözləyirəm. Sağ olun.